Azərbaycan xalqına 2 milyard pul xərclədiyi üçün deyinən İlham Əliyevin məmurlarının Avropada 100 milyonlarla vəsaiti üzə çıxır. Və buna İlham Əliyev, Mehriban xanım, Daxili İşlər Nazirliyi və Baş Prokurorumuz susur. Deyilənə görə bu insan Eldar Mahmudovdur. Bəli, Eldar Mahmudov 2004-cü ildə Azərbaycan Milli Təhlükəsizlik Naziri İlham Əliyevin şəxsi sərəncamı ilə təyin olunur. Və 2015-ci ildə heç bir səbəb göstərilmədən bu insanı vəzifədən çıxarırlar. Və onun 1-2 müavini işçisi həbs olunur və bununla iş bitir. Və günü bu günə kimi bu insanın barəsində heç bir cinayət işi açılmır. Və bu yaxınlarda bu insana aid olan 100 milyonlardan çox dəyəri olan mülklər, daşınmaz əmlaklar və vəsait İngiltərədə üzə çıxır. 2019-cu ildə Kayma Milli Bankının xakerlər tərəfindən sındırılması və araşdırma aparanda bu insan orada 111 milyondan çox pulu üzə çıxır və bir Azərbaycanlı ər-arvadın ki, hansı ki onlar Azərbaycandan Avropada pul yumaq ilə məşğuldur. Azərbaycan məmurları Avropada demokratik məmurlar kimi yox, hüquqi məmurlar kimi yox, pul yuyan məmurlar kimi tanınır. Azərbaycan dövlətinin orada pul yuma sxemləri mövcuddur və İngiltərə polisi bu barədə xəbəri var və bu işlər üzrə araşdırma gedir. Anar Mahmudov və Nərgiz Mahmudova, Eldar Mahmudovun övladları orada külli miqdarda vəsaitə, külli miqdarda mülklərə sahibdir. Bu insanların dəniz kənarında Pulo vilayətində özlərinə aid iki ofisləri var. Bu iki ofisin qiyməti 16,7 milyard dollardır. Və İngiltərə mərkəzi küçələrindən birində bu insanın ofisi var. O ofisin qiyməti 24,5 milyon dollar qiymətindədir. Və bu insanın orada 21 milyon dollarlıq evi var. Elmar Məmmədyarovun oğlu 4,2 milyard dollarlıq ev almışdır. Bu insan isə o da harınlayıb ki, öz övladına 24 milyon dollarlıq ev alır. Və buna Azərbaycan hakimiyyəti, Daxili İşlər Nazirliyi və Baş Prokuror susur. Niyə görə susursunuz? Axı siz öz vəzifənizdən niyə görə istifadə edə bilmirsiniz? Yəni siz öz vəzifənizin öhdəsindən gələ bilmirsiniz. Və bundan savayı Anar Mahmudovun orada güclü biznesləri var. Tək orada yox. Bu insanın qaynanası Zamirə Hacıyeva dükanların birində, Hard Dost dükanının birində 10 il ərzində 21 milyon dollar pul xərcləmişdir. 21 milyon dollar. Yəni bu bütün pulları üzərinə gələriksə, bu 500 milyon dollara yaxın pul deyir. İndi görün bunu hesablayın. Əgər bu Azərbaycan xalqını xərcləsəydi, biz həqiqətən də illərlə belə əziyyət çəkmədən bu pulların istifadə edərək yaşaya bilərdi, amma bu insanlar özlərini oliqarx kimi aparırlar orada. Hətta Rus oliqarxların edə bilmədiyi işləri edirlər. Çox yüksək səviyyədə həyat sürürlər, hansı ki bu rüşvət, cinayətlə əldə edilən pullardır. Əgər bunlardan sorsanız ki, bu hardandır, hansı ki İngiltərədə bu iş üzərində cinayət işi açılıb və bu insanlar bildirir ki, Aslan Aşurov bunların ulu babasıdır. Güya bu pullar onlara o vaxtdan qalıb. Və Azərbaycanın SSR-i qurulan dönəmində milyarderləri var idi, milyonçuları var idi. Onlardan Hacı Zeynalabdin Tağıyev, Nağıyevlər və başqaları. Və bu insanlar SSR-i qurulduğu zaman bu insanlardan bütün əllərindən mülk alınmışdır. Əgər Aslan Aşurov da o vaxt milyonçulardan biri idisə, niyə görə onun əlindən bu bütün mülklər alınmadı? Ola bilər ki, bu insan ruslarla ittifaq bağlayıb onlara satılmışdır və Azərbaycan xalqına xəyanət etmiş və buna görə bu insanın əlindən bütün bu mülkləri almamışdır. Həqiqətən də bu absurd və yalan bir fikirdir. Çünki Eldar Mahmudov Azərbaycanda hətta nazirlərdən, prokurorlardan, icralardan və sahibkarlardan pul alırdı. Ona pul vermək istəməyən sahibkarları Milli Təhlükəsizlik Nazirinin podvalında döyürdü, öldürürdü, onlara əzab verirdi. Və bu barədə neçə dəfə yazılsa da belə İlham Əliyev bunları heç birinə fikir vermirdi. Və məmurlarına o da özlərin harınlamış kimi aparırlar ki, özlərinin övladları və özlərinə Avropada və başqa dövlətlərdə mülklər, zavodlar tikirlər və öz dövləti üçün, öz milləti üçün heç bir şey etmirlər. Azərbaycanın büdcəsini dağıdıb talayan bu Eldar Mahmudovun nəinki İngiltərədə, hətta İspaniya, Latviya, Litva və başqa Avropa dövlətlərində 100 milyonlara dəyərində olan mülkləri var. Və niyə görə Azərbaycan hakimiyyəti bu günləri bunlara susur? Niyə görə bunlara qarşı cinayət işi açmır? Beynəlxalq dərəcədə və onların mülkləri, o pulları geri qaytarılmasını istəmir. Azərbaycan hakimiyyəti və başında İlham Əliyev olmaqla niyə görə bir keçmiş Milli Təhlükəsizlik Nazirinin öhdəsindən gələ bilmir? Bir keçmiş Milli Təhlükəsizlik Nazirinin öhdəsindən gələ bilməyən İlham Əliyev gələcəkdə Qarabağ müharibəsi olarsa ermənilərin öhdəsindən gələ biləcəkmi?